Unudulmaq qorxusu. Cavanlıqda gərək reklam üçün çalışasan, sonra dillərə reklam sən üçün çalışır. Biraz ki çətinə düşdülər, gedirlər biri 20 il dolma bükürlər. Mən özümü sizi kimi 100 dənə, 100 dənə yazıçıdan, jurnalistdən, şairdən yüksək görürəm. Doğmasına, əzizinə, rəhmətə gedən birinə yazılmış məsələni şeir kimi mənə sırıya bilməzsiniz. Ədəbiyyatımı icazə vermirəm ki, məhz anar kimi, sizi kimi insanlar müzakirə eləsin. Sən klassika da sən, mən postmodernizm də. Aramızda modernizm var. Postmodern olun, nə inəmsən? Telefonla danışmağa da etsin. Siz deyirsiniz ki, birinci sinif uşağı kimi mən şeir deyim. Burada bir siz nə tərdanışsınız, bir qonşu ilə dalaşırsınız. Mən sənlə nə müzakirə eləyim? Nəzmiyyə xanım, hara gedirsiniz? Nəzmiyyə xanım, qalın, qalın, xahiş edirəm.